insanlar araşdırmır ki, məsələn, İkram İsrafil kimdir, Tural Abbaslı kimdir. Elə bir dənə Tural Abbaslı prosto tanıyırlar mediadan. Ona görə şərhlərdə elə kim, Allah nə verdi, yazırlar. Post patrol xidmət maşının işıqlarını görürdüm və bilirdim ki, atam üçün gəliblər. Mən siyasətə gəlməmişəm, siyasət bizim evimizin içində olub. Mən gözümü açandan siyasətin içindəyəm. Mənim aşağı siniflərdən dostum, rəfiqəm yox idi. Heç kim mənə dostluq eləmirdi, atama görə qorxurdular. Yoldaşım da bilirdi də, yəni kimlə ailə qurur. Mən də bilirdim ki, mən kimlə ailə qururam. Ona görə bizim aramızda tam səmimi şəkildə deyəm ki, yəni mübahisələr olur. Həyatdan çox həyat yoldaşımdan dəstək almışam. Salam TV Müsavat izləyiciləri, efirdə Xalidə Gəraydır. Məlum olduğu kimi, ölkəmizdə sentyabrın 1-də növbədən kənar parlament seçkiləri keçiriləcək və deyə bilər ki, artıq qızğın prosesə start verilib, kimlərin bu seçkilərdə iştirak edib etməyəcəyi müəyyənləşir, kimlərin öz namizədliyini irəli sürdüyü artıq məlum olur. AK Partiya sədri Tural Abbaslı da artıq bu seçkilərdə öz namizədliyini irəli sürüb və sonradan məlum oldu ki, təkcə Tural Abbaslı deyil, eyni zamanda onun qaynatası, sabiq deputat İkram İsrafil, eyni zamanda xanımı və müavini Nərmin Abbaslı da bu seçkilərdə iştirak edəcək öz namizədliklərini irəli sürüblər. Bu məlumatı cəmiyyətimiz ajotajla qarşıladı. Bəziləri bir ailədən 3 nəfərin deputatlığa namizəd olmasını tənqid etdi, bəziləri isə təqdir etdi. Bu səbəbdən bugün bizim studiyamızın qonağı Tural Abbaslının həyat yoldaşı, eyni zamanda partiyada müavini Nərmin Abbaslıdır. Nərmin xanım, xoş gördük sizi, studiyamıza xoş gəlmişsiniz. Elə ilk sualım da bundan ibarət olacaq ki, necə oldu ki, siyasət sahəsinə gəldiniz? Yəni, hazırda İkram İsrafilin qızı kimi yoxsa Tural Abbaslının xanımı kimi siyasətdəsiniz? Çox təşəkkür edirəm Xalidə xanım, həm dəvətə görə, həm də suala görə. Mən biraz keçmişdən başlamaq istəyirəm bu suala cavab vermək üçün. İlk öncə onu deyim ki, İndi İkram İsrafil və Tural Abbaslı qaynata kürəkəndilər. Onlar haradasa 20 ilə yaxın, 16 il, 17 il eyni partiyada, partiyadaş olublar və bir yerdə mübarizə aparıblar. Və bir-birlərindən tamamən fərqli iki insandılar. Tali ilə gətirdi ki, onlar qaynata kürəkən oldular. Amma hamı tanıyır ki, mənim atam 2000-ci ildən Müsavat Partiyasının üzvüdür. 2005-2010 seçkilərində millətvəkili olub. Yəni, indi qaynata kürəkən olduqlarına görə məncə düşünmürəm ki, bu ad özü yəni, inkar eləməlidir ki, onlardan hansısa biri verməlidir. Yəni, bu haqsızlıq olar, çünki Tural Abbaslının özünün də siyasi bir keçmişi var, mübarizəsi var, bunu heç kim dana bilməz. Mənə gəldikdə isə mən gözümü açandan siyasətin içindəyəm, o laqmıqənlərə belə sənətinə bax gəldik. Yəni, mən siyasətə gəlməmişəm. Siyasət bizim evimizin içində olub. Mən özümü xatırlayandan heç məktəbə getmirdim. Mənim atam mənim əlimdən tutub, təbii ki, icazəli deyilən mitinqlər aparırdı. Bəzən o mitinqlərdə ixtişaşlar yaranırdı, halbuki deyirdilər icazəlidir, amma bir çaxnaşma olurdu. O mənim uşaq ağlımda bir travma kimi qalırdı, qorxu kimi. Və ya da hələ biz siyasi məhbus ailəsi olmamışıq və deyərdim ki, o qədər təqiblərə az məruz qalan ailə olmuşuq. Amma yenə də mənim uşaqlıqda yadıma gəlir ki, boyum pəncərəyə çatmırdı. Amma o post patrol xidmət maşının işıqlarını görürdüm və bilirdim ki, atam üçün gəliblər. Mitinqdən, hansı ki mitinq elan olunurdu. Mənim də atam Sumqayıtda aktiv fəaliyyətlə məşğul idi. Onda təqiblər daha çox idi, daha radikal idi. İnsanlar da çox aktivlik eləyirdilər. Ona görə, yəni, mən bu şeylərin içində böyümüşəm. Qorxum, məsələn, atamı susqalıq tutmuşdular və 20 gün yenə yeməmişdim. Sumqayıt təşkilatı, müsavatın Sumqayıt təşkilatı gəlmişdi evimizə. Mən atama məktub yazırdım. Halbuki, yəni, 20 gün, mən uşaq ağlıdır da, yəni,
il verməmişlər, sadəcə hələ sutqalıq həbs idi. O mənim üçün qorxulu bir şey idi. Yəni, mən bunların içində böyümüşəm, bu proseslər mənə yad deyil. Məsələn, mən atamın seçki təbliğatında aktiv iştirak eləmişəm. Həm Şəkidən verəndə, həm Sumqayıtda verəndə qapı-qapı düşüb imza yığmışam, buklet paylamışam, görüşlərin təşkilində iştirak eləmişəm, insanlarla birbaşa inisiyyətdə olmuşam. Yəni, mənim üçün yeni deyil, deməzdim ki, mən siyasətə gəlmişəm. Yəni, siyasət bizim evimizdə olub və mənim üçün bu əhatədə olmuşam. Universitet vaxtı mitingə getmişdim, məhsul stadionda onun mitingə qoşulmuşdum. Səhər dərsi gələndə mən qəribə baxırdı uşaqlar ki, yəni onlar üçün yad idim. Yəni mən bir də başa düşdüm ki, siyasi sahəyə atılmağınızla bağlı stereotiplərlə üzləşmədiniz. Düzünü desəm, üzləşməmişəm, yəni atamda da belə görməmişəm. Əksinə atam yəni mənə aparırdı. Mən mitinglərdə çox şəkillərim var, siyasi məhbus məhkəmələrinə getmişik. Atamla belə bir olmayıb dialoqumuz ki, atam mənə desin ki, iştirak elə, mənə getmə, məhz qız uşağı olduğuma görə. Əgər nəsə təhlükə var idisa, təbii ki, bir valideyn kimi qorxurdu və bu həm də mənim qardaşlarıma da ona aid edirdi, qız olduğum üçün mənə yox. Ailə qurandan sonra da zaten yoldaşım da bilirdi də, yəni kimlə ailə qurur, mən də bilirdim ki, mən kimlə ailə qururam. Ona görə bizim aramızda tam səmimi şəkildə deyəm ki, mübahisələr olmuyor. Yəni. Bu yolda daha çox kim tərəfindən dəstək almışsınız? Həyatdan çox həyat yoldaşımdan dəstək almışam. Tam səmimi deyirəm, onun dəstəyini çox görmüşəm. Yəni, onu tanıdığım gündən bu tərəfə. Hər sahədə, tək bu yox, məsələn, təhsildə olsun, nəsə bir iş görmək istəyirəmsə, onda olsun. Həmişə dəstəkləyib, həmişə deyir ki, məsələn, inanıram. Elə iş olur ki, məsələn, mən deyirəm ki, oxuya, mən geçsəm də bacarmayamdır, mən özüm inanmıram. O deyir ki, sən özünə haqsızlıq eləyirsən, yəni sən bacararsan. Əslində, bu media necə təqdim eləməkdən çox şey asılıdır. Mən düşünürəm ki, insanlar siyasi savadsızlığından istifadə edib, daha çox reyting xətrinə, şov xətrinə belə qərəzli media nümayəndələri belə eləyir. Çünki vətəndaş, adi vətəndaş, yəni Azərbaycan kimi ölkədə yaşadığımızı nəzərə alsaq, ümumiyyətlə heç başa düşmür seçki nədir və ya da mən heç hələ namizəd deyiləm. Məsələn, mən hələ namizədliyə namizədəm. Mən bir 450 ən az təmiz imza təqdim eləyəndən sonra MSK təsdiq eləsən, mən namizəd oluram. Bu hələ ayrı bir mövzudur. Yəni, insanların bilməməzliyindən, bu siyasi savadsızlıqdan istifadə edib belə təqdim eləmək düzgün deyil. Bunu vətəndaş bilmir, amma bunu təqdim eləyən jurnalistin də mi bir siyasi savadı yoxdur ki, mən Azərbaycan Respublikasının vətəndaşı olaraq seçib seçilmək hüququm var, mənim kiminsə qızı, kiminsə həyat yoldaşı olmağım, buna mənim heç bir maniyə yoxdur. Yəni, ola bilməz. Həm olsaydı belə, bu haradasa mənim haqqımın və ya da hüququmun deyim, tapdalanması olardı. Həm də insanlar araşdırmır ki, məsələn, İkram İsrafil kimdir, Tural Abbaslı kimdir? Elə bir dənə Tural Abbaslını prosto tanıyırlar mediadan. Ona görə şərhlərdə elə ki, Allah nə verdi, yazırlar. Heç kim araşdırmır ki, bəs bu qız hardan gəldi, bu gəldimi, yoxsa ümumiyyətlə siyasətin içində miydi? Yəni, siz məktəbdə bullyingə məruz qalmayanda mən məruz qalmışam, ayrı seçkiliyə məruz qalmışam. Mənim aşağı siniflərdən dostum, rəfiqəm yox idi, heç kim mənə dostluq eləmirdi, atama görə qorxurdular. Atam sutqalıq həbsdə yatanda heç kim başa düşmürdü siyasi məhbus nədir. Mənim atam niyə tutulub? Çox elə bilir, narkotikdən tutulub. Elə valideynlər vardı, ümumiyyətlə uşaqları məndən uzaq saxlayırdılar. Özünüzü bu seçkiyə tam hazır hesab edirsinizmi? İlk dəfədir, tam hazır hesab edirəm. Nə mənada deyərdim? Yəni, mənəvi baxımdan tam hazır hiss edirəm. Amma seçkidə iştirak edən və seçki təcrübəsi olan biri bilir ki, buna çoxlu maliyyə lazımdır. Yaxşı bir coşqulu seçki təbliğatı keçirmək üçün, seçki kampaniyası keçirmək üçün sən ən azından yaxşı bir büdcən olmalıdır 5000-in üstündə. Məndə yoxdur təbii ki, amma mən siyasi, necə deyim, bu təcrübəmə güvənirəm, həm atamdan gördüyüm, həm artıq yəni, bu siyasi mühiti tanışam, yəni mənə yad deyil siyasi mühit və insanlarla görüşdə nə deyəcəm, qoy mənim 10 bukletim olmasın, məsəl üçün deyirəm, 5 bukletim olsun, amma mən insanlarla görüşdə yaxşı bir görüş keçirim, yaxşı kampaniya keçirim, həm də zaten biz bilirik ki, necə deyim, elə 10 nəfər verir, 10 nəfər seçiləcək, belə bir şey də yoxdur. Mənim şəxsən özümün ən, necə deyim, məqsədim, ilkin məqsədim odur ki, siyasi mühit biraz keyfiyyətli
olsun. Yəni keyfiyyətli namizədlər, insanlar həmin seçilməsələr belə o keyfiyyətli namizədlərlə ünsiyyətdə olsunlar. O seçkinin nədir bilməyəni, namizəd nədir, namizədlə namizəd nədir bilməyən insanları heç olmasa bir orada gedib ondan imza istəyəndə bir 3-5 dəqiqə ondan danışsın, söhbət eləsin. Bu insan da başa düşsün ki, mən 5 manat verməli deyiləm sən mənə imza vermək üçün və ya mən sənin qapının ağzına asfalt salmalı deyiləm. Namizədin işi bu deyil. Ümumiyyətlə deputat seçilsən, deputatın işi bu deyil. Deputatın işi Milli Məclisdə qanunverici orqanda qanunları tənzimləməkdir. Deputatlardan söz düşmüşkən maraqlıdır. Bu vaxta qədər Milli Məclisdə əyləşən deputatlardan kimlərə qarşı rəğbətiniz vardı? Kimlərin siyasi fəaliyyətini izləyirdiniz? Xüsusi olaraq səmimi deyim, heç kimi izləməmişəm. Mediada gündəmə gələn ya özünü necə deyim, biyamur edən mi deyim, eləyib gündəmə gəldi, necə danışıqlarla belə olub qarşıma çıxıb. Amma xüsusi izlədiyim heç bir millət vəkili olmayıb ki, mən o hansısa sosial şəbəkədə izləməyə alın və ya ona rəğbətim olsun ki, bu işləyir. Belə bir olmayıb. Qeyd etdiyim kimi siz Tural Abbaslının həm də ki müavinisiz. Bunu da bir mənalı qarşılamayanlar oldu. Elədir. Hələ bilsələr ki, orada bəlkə də çoxu bilmir. O gün mən Instagramda paylaşmışdım ki, bəs qaynım Tural Abbaslını yazmamısınız. Xətrimə dəyib bu biraz. Tural Abbaslı bu partiyanı quranda, hələ bu partiya qurulmamışdan əvvəl Müsavat partiyasında olanda belə, onun əqidədaşları deyim də. Əqidədaşları indi hazırda yanında olanlardır. Düzdür, sonradan da çoxaldılar, sonradan gələn üzvlər də oldu, daha yaxın oldular, idarə heyətinə düşdülər filan. Bunlar öz yerində. Amma məsələn, bunu Tural Abbaslı öz müsahibəsində də qeyd eləmişdi ki, Rüfət Hacıbəyli, Cavid Hacıbəyli, Əhəd Məmmətli, Kamran Məmmətli, bunlar illərdir bir yerdə yol gəlirlər, mübarizə aparırlar. Bəli, indi bunların qardaş olmağı, məsələn, Rüfət Hacıbəyli ilə Cavid Hacıbəyli tutulurdu. Piketlər keçirəndə nusutqalı həbslər alırdı və ya da onlara neçə il iş kəsmişdilər. Yəni, bunlar olanda qardaş olmaqları göz önünə alınmır. Nərmin xanım, belə başa düşdüm ki, siz bu dəfə sadəcə təcrübə keçmək üçün seçkilərdə iştirak edirsiniz. Təbii ki, yəni siyasi reallığı nəzərə alsaq, əlbəttə seçiləcəyim düşünmürəm ki, mən seçilərəm. Siyasi mühiti bilirik, hansı ölkədə yaşadığımızı bilirik. Amma indi siyasi partiyada təmsil olunuruqsa, siyasətdə isə və ölkədə də ən vacib seçkili orqanlardan birində seçki keçirilirsə, qatılmasa onda niyə siyasətlə məşğul olur? Onda fəaliyyətsizlik olur. İnsanları sonra günahlandırırıq ki, xalqımız seçkilərə həvəs göstərmir, maraq göstərmir, seçki qutusuna gəlmir. Ona görə düşünürəm ki, qatılmaq önəmlidir. Yəni, nəticə təbii ki, qalib olmasaq belə. Yəni, bəzi necə deyim, uduzmaqların özünün içində də qalibiyyət var yəni. Niyə AK Partiya və niyə siyasət? Çünki biz bilirik ki, siz həm də çox gözəl rəssamsınız. Yəni, rəssamlıq sənətindən birdən-birə siyasətə gəlişiniz necə oldu? Mən özümə rəssam deməkdim. Desəydim, yəni, həqiqətən rəssamlara haqsızlıq olardı. Ömrünü bu yola qoyan insanlara bu rəssamlıq üzrə oxuyublar, ixtisaslaşıblar, illərlə bu peşədədirlər. Mən sadəcə həvəskaram və özümü sınamaq istədim. Qabiliyyətim də var imiş, sonradan üzə çıxdı ki, əslində məndə də bir şeylər var imiş. Yəni, mən uşaq vaxtında rəssamlıqla məşğul olmuşam. Olmuşam, yəni rəsmə gedirdim və məndə alınırdı. Sadəcə valideynlərim dərslərimə vaxt ayıra bilmərəm, ayırmaram, dərslərdən yayınaram deyil, mən göndərmədilər artıq rəsim kursuna. O vaxtda mənim içimdə belə bir Türkiyə demiş, uhdə qalmışdı. Ona görə mən harcısa universitetə qəbul olandan sonra axtardım ki, mən kimisə yanına getməliyəm müəllimə, yaxşı bir müəllim tapım. Belə yəni kursa getdim və həqiqətən də məndə o qabiliyyət var idi. Amma rəssam özümə demirəm, həvəskar. Sadəcə mən məşğul oluram, yəni həftənin müəyyən günləri çəkirəm, mənə yaxşı təsir eləyir. Amma siyasət niyə AK Partiya? Bizi, necə deyim, mən var idim, AK Partiya yox idi. Yəni, ona görə talib bizi qarşılaşdırmadı. AK Partiyanı biz yaratdıq. Yəni, haşa, yaratmaq Allaha məxsusdur. Yəni, biz AK Partiyanı qurduq, deyim, öz yoldaşımla, bizim dostlarımızla, illərlə yol gələn bir yerdə o uşaqlarla, yəni, biz o partiyanı qurmuşuq.
İstəsiz bu sözləri eşidirik ki, qadınlar ən yaxşı siyasətçi ola bilməz və ya da ki, bu sahədə o qədər də yüksələ bilməzlər və s. Bu fikirlərə münasibətiniz necədir? Mən o fikirlərlə təbii ki, razılaşmıram. Nə mənada? Təbii ki, qadınla kişi beyni fərqlidir. Amma qadının networking baxımından beynindəki hissə kişidən 13 dəfə çoxdur. Şəhriyar Məmmədyarov açıqlama verəndə onda mən biraz pis olmuşdum ki, yəni bizim master klasımız belə danışırsa başqa sıra vətəndaşlardan nə gözləyək? Onda araşdırdım və heç də elə deyil. Təbii ki, qadın kişi beyni fərqlidir, amma bir sahənin ən yaxşısı kişidir deyə bir şey yoxdur. Bəs qaynananızın sizin seçiminizə münasibəti necə oldu? Hətta bu aralar belə bir məlumat da gəldi ki, güya ki, qaynananız da bu seçkilərdə iştirak etmək üçün öz namizədliyini irəli sürüb, amma sonradan bu xəbər öz həqiqətini tapmadır, əks etdirmədi özündə həqiqəti. Necə oldu? Yəni, qaynananız bu seçimizi necə qarşıladı? Heç bir, yəni, aramızda xüsusi bir dialoq olmayıb. Yəni, əsasən belə məsələləri yoldaşımla müzakirə edirik və yəni, burada heç bir xüsusi bir problem, xüsusi bir məsələ yox idi. Amma özü artıq yaşı ilə bağlı namizət olmayıb. Amma son seçkilərə qədər o da Müsavat Partiyasından həmişə Ağstafadan namizət verirdi.